Baş sponsor Hell Energy. Sponsor Honor Smartphone. Xüsusi sponsor Norm Cement. Partnör İda Parfümeri. Kreatif partnör Idea Factory. Şöyle tələsməyə. Qadın əl qaldırmaz. Ulan saniyələr qaldı, nə oldu? Oy, sən mənim qəlbimi qurdun. Aman sağ qurban olsun. Yaxşı, yaxşı, götürün. Balamı toy görsən. Hə, amin az. O gün olsun balan az. Sənin üçün bax belə gedək, gəlin gətdiyə gedək sənin üçün. İnşallah. Hə, az qalın, az qalın. Allah ağzından eşitsin. Az bir dənə oynamaq oynayacağım. Ba, ba, ba. Dili, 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 o dəfə 10 bal çıxmışdı. Hə, çaşqamsın deyə, çaşqam bir dənə hala düşdü. Buna qaz, buna qaz. İndi gedirik Al-Məmmədin oğlunun sünnət toyuna. Səncə biz ora nə qədər pul sanaq? Ay nəri, qurban olumsa, evdə nə pul var, hamısını götürmüşəm dana. İndi evin kişisi sənsən, özün bilərsən, nə yazdırırsan, yazdır. Nəyə götürmüşsən, az? 70 manatın hamısını götürmüşsən? Hə, dola qurban olumsa, yola çıxırıq, toya gedirik, ay nəri? Sənin zəlin olasan, sənin gözlərin tüsün, tökülsün yenə. Az, bir demirsən ki, içərəm, oynayaram, pulu itirərəm, bədbəxt olarım. Ay nəri, qurban olumsa, elə danışırsan ki, elə bir 70 min manat götürmüşəm. Ə, 70 manat götürmüşəm dana. Hə, 70 manatı ödəyirsən, bəyənmirsən, az? Nə var, bu 3 manat, 5 manat verdin, bu getdin, satıla zəbirən, əl gəldirdin, yəsən qudurmursan, ha, ödəyir? Yenə məni yola çıxdığım yerdə necə əsəbləşdir, deyə bu. Ə, sən elə danışırsan ki, yenə batbaşım xarab oldu, deyə. Elə danışırsan ki, elə bir Ramiz Novruzun qızı Şəfanın yanında gedib bəzənmişəm, ey. Ay, camahat, nəri mahtılı verib, ey. Gedib Şəfanın yanında bəzənmişəm, Ramiz Novruzun qızının yanında. Kim atırsan nəri yenə? Sakit ol, az. Yenə toy getirdim, başımı xarab edin. Mənim nə tərsən deyilə? Kətdə boqqazın ağzında o ərinin qarajın salon önifi, Gülsah. Üçüşəm balası səndən zorla aldım, uşaq da yıxılacaq indi. Az bəs, az. Mənim başımı tərsən atdırırsan. Az bəs, mən nə tən 40 köpüm verib bir dənə nez varlıram, üzümü başımı qırxıram, ha. Sən də eyləncə gelə. Ged atvörkanı qızdır, saçımı özüm bur. Görürsən, ə bunu. Özüm bur saçımı. Nəri, bax, toya getdiyim yerdə mənim qanımı qaratma, ha. Qoy, çıx gedək toyumuza. Uşaq da burada da ağzım açdırma. Bəs, sakit olun, sakit olun. De görüm, toya nə yazılasan? Necə nə yazdırasan, ha? Ücək, mən toya çoxlu pul atmalıyam ki, qabaqda uşağımızın toyu var. İdirin manat, idirin manat. Ay, nəri, 4 nəfər gedirik, 20 manat yazılasan. 4 nəfər kim daha? Mən, balanaz, bir dənsən, 4-cü kimdir? Mən, öpüşək. O da yiyəcəksən, o yetim bəs orada, üstad oturacaq toyda. Xiyardan, göyətdən, qatırdan, qatırdan yesin dana. Az eşləyin yerinə pul yazdıran idim sən. Da toya eşləyinə nöqt edirdim. Elə taksi ilə gedərdim zaman kimi. Oturardım qamaqda, əlimi də tutardım belə də. Əmək, yetim də yeməlidir də. Sən də ki, toyda ki, keç hərəkətlər eləmə. Xoruz istəyirəm, nə istəyirəm? Deyirəm sən, eşləy bundan ağırlıq. Eşləy bundan ağırlıq.
Deyirəm ki, Ayşəm ama, bu balalazın toyunda nə oynayadı, nə mahnısı oynayasın sən? Səni deyirlər, səni deyirlər, səni deyirlər. Ay, biraz yavaş o da, eşşək, vurmuşdum bak səni. Salam Qədir müəllim, necəsiniz? Qədir! Bu sağ eşşək nedir? Kime deyin, az eşşək, mənə deyin. Qədir müəllim, üzün istəyirəm, eşşək mənə deyirsin, yoxsa buna? Ha, günah kimdə de ona deyirəm. Gördün, az gözün çıxsın, günah bundadır, da. Bu yazığın nə günahı var, sən saldın dana yolun ortasına, o sözünü sağ deyir. Az ölür sən də ərinlə eşşəki müqayisə eləmək için, ölür sən. Ay, qulaq asma, gör nə deyirəm. Üçünüz de bu eşşəklə hara gelirsiniz? Qədir müəllim, sımaylardan görək, o gün olsun siz kızımızı verirsiniz bizim oğlumuza, balanıza, bu lan divara. Bizim de nevelerimiz olsun. Amin. Gelsinler bizim toyumuzda oynasınlar. Amin. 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 Ayak sözü bitirin. Gelin, hara gedirsiniz? Gedir benim, amin deyin de, amin. Ha, sonra diyelim, vaxtım yoktu benim. Bu kızı hara gedirsiniz? Ona göre demir amin. Kusur demek istemiyorum, amin. Gedir benim. Abdülazim'in nevesinin toyudu, ona gedirin. Sünnet toyudu. Ha, doğru. Ben oraya gedirəm ki. Bu ne yaxşı, Qədir müəllim, ne yaxşı. Deyirəm Qədir müəllim, ögey toylara tez-tez gedirəm. Özü yaxşı da pul yazdırıram, 20-20 yazdırıram toylara. Sabah lazım olar da, toyumda pul yığmaq için. Qədir müəllim, olan ki ya, mən sizin bu Willis'lə gedim, bu eşeklə bu uşağım özləri gəlsinlər. Hə, Nərbal ayıbdır, Willis'lə də bu Qalin Vagendir ya. Qalin, Qalin, Qalın nədir, Qalın? Qalin Vagen, gör nə deyirəm. Yaxşı, siz bu Willis'lə getdiniz. Hə. Bəs bu eşek? Eşeği yolda bırakacaksınız? Yok yok, ben dedim Willis'le oturayım damakta, elimi de böyle tutalım Qədir müəllim. Eşeğiyle bu eşeğin, özlerini gelsinler de. Vay vay, Nərbal sen utanmırsan. Sen Qalin Vagen'le toya girersen, arvadın uşağına eşeğiyle geçsin. Düz deyir da, ay Nərbal, utanmırsan. Gören eşeğiyle bilen ne deyir? Demeyecek, bunlar niye eşeğiyle gelir, bunu eri maşınla gelir. Yaxşı da, yaxşı. Onda belinle Qədir müəllim. Şamama otursun sizin maşınla geçsin. Mən eşek bilen bu balaca eşek özümüz gelək. Ha Nərbala. Nədir? Biz ayıp olmaz siz deyirlər ki ha bu şamama zipdən düşür. Ha mənim maşıma misə. Ayıp olmaz. Ayıp ola nə? Ayıp ola nə? Onda nətən eləyə Qədir müəllim? Onda beni niyə? Yaxşı. Onda eşeği koyan sizin maşına, eşeği sizin bu Willis'te geçsin, biz üçümüz denen toya. Ha Nərbala, ayıp da sonra cemaat dağışmaz ya, bu Nərbalanın bir gramda hürmeti yoktu. Qədir eşeği mindirdi maşına ama Nərbala maşına mindirmedi. Ayıp da cemaat sana gülür ha. Abi senin bu lülkanı maskeletin ana. Qədir müəllim, o lülkanın maskeleti sattım, üstüne yaxşı pul koydum, əməlinize pul koydum, bu eşeği aldım. Hele böyle eşeği dönü Qədir müəllim, 35 at gücü var. Ha doğrudan, gör ne deyirəm, belki yarış eriyə. Ama bir şans verim de size de, yarışaq mənim maşınla, Qalin Vagen'le. Eğer siz mənim ötsünüz, mən qızı verirəm size, qızın həyəsini deyirəm. Bu işin o maşını keçən deyil, nəli? Nötsiz mi lan, bir sən necə sürür bu balanaz? Problem yoxdur, Qədir müəllim. Yarışaq. Getdi, eşidiz, normal sürün, adam balası kimi sürün. Keçən dəfə də onları yetdi ilə ötüşəndə, getdin gördün ki, yani, lüksü salonuna. Bildin? Uşaq yıxılar, nəli? Getdi, hazır ol, gəl. Möhkəm ol lan, balanaz. Yaxdı. Bezdenlik,
düş pilləkəndən aşağı papağın evindən bas bayrafonla tutsun. Edib pulu. Gəl səhər açıldı da, gəl səhər açıldı ay qonşudan. Xoruz yenə başladı bandamağa. Nə var gəlmisən? Bana var. Sən ayrı vaxt durun ki mən papaya oxşamışam. Səndə papadan əsər alamət yoxdur. Sən padoşsan, padoş bildin. Papa belə döyürdü. Kimin nə qabarı padoş? Düz deyirəm də. Böyük qardaşıma deyirsən padoş? Hadi. Kaşkay. Dilivi kərtənkələ quyruğu kimi çıxardıb belə yırğalama mənim üçün ha. Tutaram dilindən, apararam o trasda lük var ha, ağzı açıq. Maşın düşdü ya həmən lük. Apar bataram sənə həmən lük. Özümə gedə ora ata bildim. Bilə-bilə deyirəm ha. Yaz gəlib də, qanın qaynayan vaxtıdır. Ona görə dilim 2 dəqiqədən bir çıxır bara. Dili çıxır. Nə var şofka kimi gəlmisən? Ev sənin deyil, bunu yadından çıxar. Minə qabar işdi şofka? Hari. Ay Xruşanın kopyası. Ay Maşa Medved. Ay Nupaqaninin bibisinin əri. Eşidirsən, sənət tapmışam. Sənətli sünnətli. Sən heç atamızın oğlu deyilsən. Sən mənim hə yatsan, mənə yatsan. Ev mənim olmalıdır. Bas bana. Mən papağı oxuduram mən. Da, mən hardan çıxmışam? İnkubatordan. Yoxsa mən Hacı Leyla gətirib. Gedə isim nəsimizin adını biabır eləmişsən. Papa toyundan sonra 4 ay sonra sən doğulmuşsan. Bilirsən? Toyundan 4 ay sonra. Mən doğulmuşam 4 ay sonra. Kim deyib ala onu? Qonşular. Qonşular deyib onu. Mən 4 aydan sonra doğulmuşam. Ala elə olmayıb söhbət. Nitak bul söhbət. Papa ilə mamanın qız toyundan sonra oğlan toyu arasında böyük rastiyani var idi deyə belənçik olub da. Hə, inanmırsan mənə, biz qardaş deyilik. İnanmıram, başa düşdün, inanmıram sənə. Gedə, sən torpağı adıva keçirtmək üçün mənim nəsildən silərsən. Bax, sən belə adamsan, düzdün. Ay, o xatan yoxik. Onsuz da sənin nəsildən siliblər də. Nəsildə sənin hörmətin var. Hörmətim yoxdur. Yoxdur. Qoy olmasın mənə hörmətim. Sən gedə özündən danış. Çayxanadakıdan sən soyuşdan çağırırlar. Tominya. Ha, soyuşdan. Sən ölürsən, kaşka çıxaram pilləkənləri. Mənə bir dənə şillə vururam. Üç kənd oyna düşərsən. Lənət eləyər. Mən lənət eləyərəm. Subut elə. Bax, subut eləmə papan oldu. Demisə sən üçün. Hani sən üçün? Gel sənə gel. Hani? Gel aşağı subut elə. Subut elə. Gel bura. Gel bura. Başımdan tutsa. Başımdan tutsa. Et otur. Et otur. Subut elə. Gəl bura, dur. Bir də ızdırastı, bir də ızdırastı. Pazına qoymuşam. Bu mənim qardaşımdır, Kaşqay. Xırda buynuz ləqəbi. Bu da su idarəsində işləyir, mənim dostumdur. Adı Xosaxandır, qısa xan deyirlər. Ləqəbi də orta yaşlı dəvə. Eşdin, mənim qardaşım, qulaq at, görək. Sən mənə de görün, bizdə qeydiyyatda otam neçə nəfərik doğma? Sıqacı. Sizdə qeydiyyatda iki nəfərdir. Höcət daydı, bir də sənsən. Bu da qot. Vot, vidik, evdə iki nəfər qeydiyyatda gördün. Ola bilməz. Aşı, niyə ola bilməz? Ürəkbə salma, qardaşım. Ola bilməz. İndi qulaq as, ola bilsin ki, papa o vaxt, cavan vaxtı, toyda olub, yiyib, içib, indi evə gəlməyib. Gedib harasa üstündən biraz keçib, sən olmuşsan. Ürəkbə salma. Elə papa ağır adam idi. Hamı gətirib ona pul verirdi, ha? O başqa cür adam olub. Elə demə. Bir sən necə ola bilər? İki nəfər. Ha. Papa indi pul verməmək üçün iki nəfərin adını salıb ora uçuta. Mənimlə arvadımı salmı üçün su pulu verməyib. Bir dəqiqə dayan. Sənin atan deyirdi ki, sən arvadından boşanmısan, səni də nəsildən silib. Hədə. Belə çıxır məni avadırdır. Dur, ikimizi də cərimə edirəm 500 manat. Sən buna yazın iştiraf verin, mənə yazma. Kimə mənə, mən verim iştirafı. Arifatdı sənə. Mən dəngi gec iştiraf verirəm. Sən açdın da bütün hamısını da. Qulaq aç, mənə xuruşa. Dur, nə elini? Belə papamızın zibili var idi. Təkilikdə qulağıma duyardım da. Bu Xosaxanın yanında niyə bir abırladın məni? Acəb elini. İndi mən sənə təzədən öldürürüm. Ələmə! Mənə dəxil yox, bir dəqiqə. Çağıracam polisləri, post patrulda tökəcəm bura, onlar bilər nə edirlər. Ay, çağır apasınlar bunu. Bura gedir. Sən bilirsən mən Kokşinkaya getmişəm. Us, gözü kimonomu giyib gələrəm. Bura gəl. Arzuman, görürsən bu energetik içkilərdən nələr danışırlar? Danışırlar da. Onlar danışdığı sözlərə fikir vermə. Onlar keyfiyyətsiz energetik içkilərdən danışırlar, hə? Sən heç. Dinə niyə? Niyə? Heç. Avropada sezon olmur. Hə, Macaristandan birbaşa gəlir Azərbaycana. Nə yaxşı. Bir dənə iç bax dadına. Dayan baxım. Heç içirəm. Dayan baxım. Bəh-bəh. Bunun həm dadı yaxşıdır, həm də adama enerji verir. Hə, sən bunu bir yerə qeyd elə, dəftərinizdəki yadından çıxmasın, həmişə ondan iç. Dəftərə qələmə kitabı ehtiyac yoxdur. Elə bircə dəfə onu görüm, getdi ömrümün axırınacaq. Hə, həmişə heç. Bundan sonra heç içəcəm. Fikir verməsən. Onlar deyirlər. Necə yalan danışır, onunla yalan danışır.
baş sponsor Pell Energy. Alo, hangi? Alakalı, işte. Ana nesillerdeyim bu inşaat elektrosu çadır çanasını benim parkın yanında. Alo. Pe ay Şirin, ay Şirin ne terdi, ay yazı. Ay ne terdi, özüme bir tane telefon aldı da, hiç düşünmüyorum, ne danıştın? Ala ben özüme bir de İrşat'tan telefon almışam bana bak, Honor 8X. Şimdi kalıp kadın da çalmıyorum bak, zenk gelende götürürüm, danışıram. Ad boy veren gibi tezden koyuyorum kalıp kasına teze kalsın. Sen de aldın bir yer, bir sen ne yapmış telefondu bu Honor'da? Onda benim telefonumda problem vardı, onu göster tutun bura. Sen telefonunu kesin defa aldım dedim, ver rayona zey vurayım neneme. Götürmüşem ile bilen babamdı danışan kişi, arvadla o kadar muhtaçmışam, o kadar muhtaçmışam, ahırda bilmişem nelendi. İşte mi de bu işte mi? Ama doğrudan, onda bilen ben de Honor 8X. Kurban mı sen? Tamam, bir yemeyelim, zehmet olmasa buna Honor 8X, fırını da ben vereceğim. Bir de gidiyor ala, sen ben yapayım ben sana, başa düşmedim. Sen ben niye telefon almasan? Sabah üstün zaman danışsın ki, kılıman şimdi telefon alır, sonra nemin bana ev alır, sonra nemin başını alır. Ala özüm veririm ala, lazımdır. Ver kardeşim bana. Yaşı öz alacak, öz alacak. Ne de özüm veririm. Git al, git al. Benim öz telefonum haifti. Sponsor Honor Smartphone. Arzuman gör ne yaxşı Norm simentleri getiripler. Hiç haberimiz yoktu kim getirip kim koyup. Mene bak zeng elə Cahangir müəllimə dinlen Norm simenti var. Pul versin sataq. Əl olar, 5-10 manat qabaq düşərik. Hə, əl olar. 5-10 manat deyəndə ki keçin dəfə sənə pul verdi də o. Bəs stroy materiallar dedik verəcəyə. O da pul verdi ona. Kim mənim? Mənə heç kim pul verməyib. Sən almısan ha pulu? Ha? Hani o pul? Mənim sen... pulda xəbərim var. Kafedə o müğənni qızla WhatsApp-da yazışırdın ha. Arvadın gəldi səni tutdu telefonda. Arvadla barışmaq üçün getdin bulvarda marojunu aldın. Nəyin pulunu aldın? Yaxşı, sən geri gəlsin. Sen zengin. Dur sen geleyim. Daha Cahangir müəllim. Əsl simet Norm. Norm'un iki cürə sementi var. A-class bir de B-class. A-class sementi su keçirmir. Sonra canım sənət için çöldən və içərdən subaq vurmaq için əladır. Bünövrə betonu bir de başka möhkəmlik lazım olan yerdə işləp geçsin. İntası yaşıl rəngin al. Bəli. Bax, bu da class B sementidir. Hə, bu class subaq üçün hürgü üçün nəzərdə tutulub. Bəli. Düz deyirəm. Həm asan yayılır. Həm də ki, rahat iş görə bilirsən. Tikməyə apar klas B işlət. Bəli. Subağa betona klas A işlət. Bəli. Əla. Gözlü nə dövməyə baxsınız. Yüküyün də bunu maşına tez edin. Xüsusi sponsor Norm Sement. Lütfunla. Nədir? O qaldığımız evi verdi kiraya, düzdürəm. Bu ailəni də gətirdik bura. Hə. İndi bax, Maria xanım gəlib görəcək ki, bu ailə burdadır. Biz ona necə cavab verəcəyik? Hə, nə deyəcəyik ona? Sən bu adamı əsəbləşdirir, özündən çıxardır. Birincisi təliyə düşmüş sıçan kimi nəcirilliksən. Əcəb eləmə. Elə eləmə. İkincisi də ki, evlərimizi ərəblərə kiraya verdiqi ayda 2000 manata. Hə, ərəbdən 2000 manata alanda sevindiqinə tullanmışdın ərəbin boynuna. Onda deyərdin də. Söhbət ondan gedmir. Maria xanımla mən bezmişəm. Mənə bir sən nələr deyir? Mənə deyir, arvad uşağı var, deyən birəmi? Arvad uşağı var. Daxtı da, deyər də, deyər sənə. Deyər də. Götürmüşdü, kafir almışdı, üstündə kupalnikdə qız şəkli. Götürmüşsən həmən kafiri vurmuşsan ki, yaxınıya. O qazanmazan şəkli olan kafirdə aparıb vurmuşsan hamama. Söyler de. O tuvaletteki bu mağanın şeyi var, o demiri. Ha. Sen onu vurdun kuna ya. Ha. Ben de sap saldım da, bilmedim de saçlarım da. Ben içkiliydim, içkiliydim. Rahat olma. Gözünü tam. Maria hanım gelen kimi özümle bir şey fikirleşeceğim. Yaxşı Zeynep. Sen var ya tapırsan. He. Zeynep ye de yemek ye. Böyü mektebe git. Az yemek ver uşağa, zelil olmuş. Salam beleyküm bey. Maria hanım geldi. Cevap ver. Diyan.
Vəşsi. Salam mələyküm. Maria xanım, xoş gəlmisiniz. Deyirəm Maria xanım, indi ərsiz adamsan da, düzdür? Amma gələcəkdə qaynanın səni çox istəyəcək. Yeməyin ortasına gəlib çıxmışsan. Xuşay, xeyri evi olan, ayda da bir 10 min dolar qazancı olan nivestanı qaynana istəməliydi də. Bu problem deyil. Bəli. Ты мне скажи, bu nədir? Вот это что? Что за детский сад? Nədir bu? Maria xanım, tanış eləyəm. Nə? Bu mənim həyat yoldaşımdır, Nüşabə xanım. Очень приятно. Bu da Arzumanın arvadıdır, dürdanə. Arvad, başa düşmədim, özünkini həyat yoldaşı deyirsən, mənimki də arvad. Mənim həyat yoldaşım da, dürdanə. Очень приятно. Хорошо, başa düşdüm bunları. İndi siz mənə deyin görüm, siz bura remont eləməyə gəlmişsiniz. Bəs arvadlarınızı niyə gətirmişsiniz? Cavab ver, dedim variantlarım çoxdur. Arzuman, köhnə qapı kimi cırıllama, deyəcəm. Maria xanım, biz gör neçə vaxtdır ki, neçə illərdir ki, sizin evinizdə işləyirik. Da, da. Biz sizlə danışanda o vaxtı Şirvanla danışmışdıq. Da, da. Bəli, biz elə bir ki, arvadlarımızı götürdük, gəldik ki, arvadlar da burada yaşasın, biz də günün 24 saati burada işləyək. Da, yollarda qalmayaq, o yana bir yana, o yana bir yana. Da, da. Amma doğrudan etə, xaraşo, sən belə fikirləşirsənsə, sənə xalal olsun, xalal olsun. Çox, çox sağ ol. Da, onda siz qalın burada, işləyin, işləyin, da. Maria xanım, bu da mənim qızımdır. Bəli, Zeynəb. Uy, kakaya sladkaya bala. Uy, Allah saxlasın, Allah saxlasın. Maria xanım, birdən pul zad verər sənə, lazımdır. Yox, yox. Yox, götürmələm, yox, yox. Yox, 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 yox. Götürmələm. Kələ şey olar, yox, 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 yox. Götürmələm, Maria xanım. Yox, butva, vəzmi, bu, 100 manat. Çox sağ olun, çox. Bir şey alarsınız, xərəşo, uşağa bir şey alarsınız. Biz istəmir uşağı belə öyrədək. Hə, pulası da öyrədək, lazımdır. No, maladiyyəs, maladiyyəs. Apar oynasın uşaq, apar oynasın. Maladiyyəs, maladiyyəs. Siz çox əla tərbiyə verirsiniz. Çox bəyəndim mən, çox əladır. Mən onda gedim içəri, baxım, görüm. Siz burada nə iş görmüşsünüz, gedəcəm də. Gedin, gedin. Vay, vay, ağladı. Ərkön böyüdmüsən. Hədə, ağlayır da, ağlayır. İptulab, sən nə deyirəm? Maria xanım, sən uşağıma pul verdin, mənim uşağıma niyə pul vermədi? Sən özün dedin ki, Maria xanım, mən pul istəmirəm. Sən dedin, mən də dedim də. Sən dirəşdün. Dirəşmə ilə də öyrək, mənim bəxtim yoxdur. Bəxtim yoxdur mənim. O da, ya pasmadriyla, içəridə baxdım hər şeyə də. Maria xanım, bayağı mən dedim, mənim uşağıma pul verməyin. Aha, da. Biz onu belə böyüdürük. Da. Əslində elə də öyrək, mənim uşağım böyüyəndə biz nesimin olmaq istəyir. Нельзя, нельзя. Пул, это ты, эль грязиды пул. Дурдане, шары гетир. Салам алейкум. Салам алейкум. Салам алейкум. Здрасте. Салам алейкум. Алейкум здрасте, алейкум здрасте. Бушей, Арзума, бушей вердин. Арзума мене. Алла, фергин да, Арзума, бу арабляре вердиюз эв вайди, 2000 доллара. Валла, бестисан манаттан вермишем бе бикидая. Кардашим, ферги йох дие доллар манат, бунлар эви гайтарлар дие тох бахады. Gələ, bu evin açarları, pulçıraq da buradadır. Özümüz yer belirləyəsiniz, pulu qaytarın da. Təzə kursuna. Suşi, bədəşdəyə, mən başa düşmədim. Siz səxərdəndən demirsiniz ki, ya, gəlməsiniz, bura köçmüsünüz mənim evimi dəmir eləməyə. Ha? Bu nədir? Siz deməli evinizi kvartirant vermişsiniz, da? Maria xanım işləyəcəyik də, indi gəlmiş işləyək də. Hədə, Maria xanım. Yazıqa bu, ölünə toz torbağın içində. Bəli. Pulu qaytarın da, mən... Suşi, davayçı. Arvadlarınızı da yığın burdan, veşlərinizi də yığın. Nilti, davayti, basın bayraq. Bayraq. Dur, çıxar bayraq, gedə gör, gedə gör. Maria xan, mənim uşağıma şirinliyi vermə düzəyə. Suşi, yaxşı yadıma düşdü, yaxşı yadıma. Suşi, suşi, de, Nilti, bayaq mən sənə 100 manat vermişdim ha. Davay qani suda, ver bura görüm. Bax, gör, bax, rəhmətli babamın doğruna and içirəm ki, Maria xanım getdi hamısına bazarlıq elədi. Suşi, baxmaram, amma şenir. Arvadım buradadır, seni bilirsin, nə yerəm. Davay qani suda 100 manat. Yoxum, Maria xanım, getdi pencərdə şey qalxar. Suşi, davay, bəs, ya getim, bəs, qalxar.
Alo. Değerli, salam bileyim bazı yetersiz. Uzman Kılman Hoca Galatasaraylı eşidir, buyurun. Ne olup bazı? Erun maşının açarını itirir. Hay bazı, sen başıma dönüm. Ben ne var ne var, kezin defa çıktım efirde dedim ki, ben bir min bir derde çare tapıram. Bu o demek diyor ki, ben açarza tapıram. He. Eve bak, de şkafın gözüne bak, bazı kapkaşığın içine bak. Er löydedi, pencegin cibine bak. Yo yo, döş dibine bak, döş dibine. He, he, taptın. He, hiç de sen de sağ ol. Sen de sağ ol. Borcum de, borcum de. Ne yalnızca bir adamlar yiyorlar. Sağ ol atam. Gittim. Ala bu da gidin yani. Kim adı 50 kapı pul ediyor? Kim adı 50 kapı? Ala benim için ayıp da. Ala ben cibimden hırda çıkarım kim adı 50 kapı. Koy 1000 madde yiyorsun, sonra akıda mısın verin. Olmadı ki tanış görün. Tanımasam görmeni. Selam et. Ara kılı! Ara neyiniysen? Ay Şirin, haradasan? Gel çık de, gel çık de. Ara ne gel çık, ala tələm tələsiyim, beni evden çıxartdın. Heç üstümde soyuq sıcaq da götürmədim. Ne olur, bəs problemin var? Problem yoxdur, Şirin, mən şey yad zəng vurmuşdu, şey. Nədir buna? Bu idmançı var, oğlan. Ala hansı? Kamil, Kamil. Yekə. Kamil? He, he. Bir tanış gəlir etsin, yadıma salamıram, ala Kamil. Ala bu iti də var, Max, Max. Ara Max. Max. Ala Max için yanındakı Kamil. İkin yanda Kamil, bizim uşaqdır. Ne olub, söhbətin üçün boyuna? Kimdən? Allah eləməsin, mənim Kamillə söhbətim düşə. Mənə əcəl girir, Aşirin. Adamın ağzı üstündə bir dəkillə vurar ki, adam 5 gün peşkom gəzər. Sən canı... Yox, mənə zəyə vurub ki, nəsə soğuklayıb yəqində, mənə çağırıb vız var. Qorxursan? Hə, tək gedməyə qorxur. İti var, itdən qorxur. Ara, yaxşı, ara, cəmat məndən qorxur, bu itdən qorxur. Gəl, ara, gəl. Bu yönə deyirəm, bak, gedək mənim yanımda. Sən canı üçün, nə versə əlləriyə bölünəm sənə. Ara, gəl, ona it, ara, itdən qorxur. Getdi, getdi, getdi. Kamil, itə qatar, itə kamil. Max, yox, bir, max. Kamil müəllim, Kamil müəllim, nə tərdi, nə tərdi? Sağ ol, sağ ol, siz nə tərsiniz? Necəsən? Belə deyək, püstür. Kamil müəllim, zəhmət olmasa xayiş eləm. Bu iti üzü verin, Şirin saxlasın. Mən biraz itdən qorxan adamam, fəri dövləm. Dərdi ödürən, harun ağrıyır. Ə, bu pişi boyda itdi, bundan qorxsan sən? Yo, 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 xayiş eləm səndən, başıma dönüm. Pişi deyib üstündən keçməyin. Adicə babbalaca ağrı. Adamı vıran kimi adam şişir şişir dama dönür. He, bak keçən dəfə üstüne sağlıq. Nə it nə tər qapdısa, bak bir yanlarından nə tər ət götürdü qaçdısa. Görən deyir ki, nə qəşən arıqlamışsan, nə gözəlləşmişsən. Da gəlmir, it qopardı Məhmətini. Ana it ayqılı, mən buradayım, sənə o it diş ata bilər. Buyur. Bax, mənə buradayım. Yaxşı, yaxşı. Kamil, di görüm harun ağrı, dərdin nədir, belə pisxınasın. Mən özüm bu dəqiqə uzmanların neqaslarıyam. Mənə bu dəqiqə dünyanın 4 ölkəsindən zəng gəlir, mənə sifarişlər verirlər, xəstələrə müraciət edirlər. Amerikadan mənə zəng gəlir. Buyur. Bəli. Sən ingiliscə bilirsən ki? Nöhüm bilmirəm. İngiliscə bu telefonda nə var bilirəm. Məsəl üçün bax, yes, no, bluetooth, ikbord, whatsapp, bunlar ingiliscədir. Hayır, hayır. Bəs sən o ingiliscə nətər danışırdın? Amerikanla? Hə. Mənə bu yaxınlarda Amerikan vətəndaşı yığmışdı, Elariz Məmmədoğlu. Hə. Hətta dedim, dərdin nədir, nədir, danışdım. Nətər yəni, nətər danışdım. Sən mədin nədir, dərdin nədir, harun ağrıyır. Hə, mən bir yerim ağrasa, normal həkimə gedərəm. Mən yox, bu Maxın canı ağrıyır. Hə. Biraz nasazdır. Onu gətirmişəm ki, bir göstərim sənə. Hə. Bir çarə deyəsən buna. Buyur, maba, Şirin, maba, maba, maba. Mən o boyda Iğdırda Maliyyə və Tibb Kollecinin gecə kursunu bitirmişəm ki, gələn burada maksimum müalicə edeyim. Buyur, dərdin nədir, öz dərdin nə mənə? Ay, zidan baş. Onda WhatsApp-a düzgün yaz ki, biləkdə nə həkimsən sən? Bu mənim danışmağına bax, Şirin, bu mənim danışmağına bax. Buyur. Zidan baş? Hə, mənim zidan baş. Kamil, sən çaşmısan, hala, hə? Sənin qabağındakı Şirindir, hala. Bəli. Bir sənə hansı Şirin? Hər gün evdən çıxanda evdəkilərlə sağollaşır ki, bəlkə bu gün evə gəlmədim. Sən iki günəm belə xod edirsən, hala, hə? Çaşmısan sən? Şirin sən, kəm Şirin sən, nə sən bilmirəm. Bu dəqiqə qısqırdacam üstünüzə, sizi parçalayacaq, ha? Yox, yox, lazımdır, Şirin, lazımdır. Sən qurb olun, sən qanın geç tapılan qandı, lazımdır. Əsəbləşdirmə özü. Hala, kimi fısqırtacaqsan, hala? İçin,
Ala, iti yesə görə hörmət edirlər. Amma mən sənə itivə görə hörmət edirəm. Bildin ala? Bu dəqiqə boğaram onu, göndərəm bu dünyaya. Saçmısan sən ala? Ala, Şirin, lazımdır. Xahiş edirəm sən. Səyə bilmirəm, Şirin, mən qaçıram. Ay, bu dəqiqə tü eləyərəm. Sizi parçalayaram. Şirin, mən getdim. Bildin ha? Ala, iki zəncə qaçma da, gəl bura. Qaçmıram, ala, boşluğa gəl. Qaçmıram, göndər onu boğuşum da. Boğuşum oyna. Bura gəl, Max, git. Boğuşum. Gözəl iyi var bunu. Ha, Nərbana sənsən? Ha, Qədir mənim, xoş gördüm, nə təlsin? Ha, belə pis sınmasın, o atalar demiş ki... Ha, yox, pis sığırıb, mənə bax, sən bunu nə gəlsin, ha? Qədir mənim, gəlmişəm iyidə parfuma, sizin üçün ətin almağa. Doğrudan, Nərbana, hansı ətin alacaqsan mənə? O, keçən dəfə duxu vurdu, sizə azvuza layiq, sambal, onlar. Ha, indi mənə bax, sən mənə ətin alırsan, burada nəsə təmanına güdürsən. Yox, yoxsa... gətin ya, pay alıram, qardaş kimi alıram. Pay alırsan, onda mənə pay ətin alırsansa, xan kolleksiyasında olar. Özə sən bura niyə gəlmirsən? Evdə otur, zakaz elə ətini gətsinlər də, 050, 820, 55, 55. Özləri gətirib dəstafqa edəcəklər də. Doğrudan, eniyərəm, zəhmət olmasa Qədir müəllim deyən ətirdən yerində. Sağlıqla, Qədir müəllim, gör nə gözəldir. Sən 100 faiz təmanına güdürmürsən ki? Yox, milyon faiz. Halal, ey halal, gel, sağ ol. Sağ ol, sağ ol, Qədir müəllim. Sağ ol, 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 mən ətini verdim Qədir müəllim götürdü apardı, heç bir elçini gələmədim axı. Hamısını sən elədin, ne başımı qatdın, ey mənim. Qədir, Qədir. Dedim gəlir, bir gecə gəlir. Dedim! Partnyor İdə Parfümeri. Oğlaz! Ay oğlaz! Nəbə? Uli! Azlar! Azlar oldu, çor ulduz. Sənə ərə gələn gündən sönmüşəm, ulduzda ulduzu qoymuşsan sən. Nədir? Yaxşı da ulduz, qutar da. Sən o ölənə kimi arvad sözü ilə oturub duran dədüyün gör, az danış. Ya, bura gəl, kim var səylə? Ora gəlim, gəlməyəcəm, mən bilirəm sən mənə çağırsan ora. Gəlim ora, yenə anı çəsən ki, ay ulduz. Tövbə edirəm, nə bilim, and içirəm, mən araqla qutardım. Sənə tövbə yoxdur, Hamleti. Bir sən nə qədər and içmirsən mənə? Kravatlarımızı ayırmışdım, gəldin nə dünən gecə? Qurban olum, kravatlarımızı birləşdir. Mən bir də araq içsəm, atam Şekspirin oğlu döyürəm. Sən genə içdin, sən kimin olursan bey, sən? Sal beyrəm sənə, kimin olursan? Yaxsın abi, qutar da abi. Zəlid olmuş. Çıxmısan pencərə bir, tutan, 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 tutan. Azdaksan, gəlmirəm. Tam elə. Qaşımın ortasını alıram, işim var, gəlmirəm. Az kəndə qonaq gəlmişik, sənə qurban olum. Gələ el aləm bilə ki, söhbət nədən gedir? El aləm? Qaşımın ortasını niyə alırsan ki? Əcəb edirəm. Sən mənə sinə belə çatmaqaş da qəşəksən. Tamam, işim var, yeri gəl. Sən ölərlərin görə, gəl, işim var sənə. Qaqqan edirəm, gəl bura. Bir dəqiqə gəl, bir dəqiqə baxdım yoxdur mənə. Gəl, gözləyirəm. Deyir, sən bir dəniz olaydın, mən bir... Mən bir neyi ya, o yarınlaşan? Təmiz mənim yaddaşım tutan tutan oldu da. Nəyini bir əsəb imkan vermirlər. İnsanlar istirahat eləsin, kişilər yiyib içsin. Elə dü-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 
Hə, bu nə görə çağırmısan məni, hə? Gör bu qəbir qazı. Gör bu özünü öldürür, özünü asır, nə bilim yıxılır ora. Mənim sənə yazığım gəlsin. Xeyir yoxdur amleti. Bakıya gedən kimi kravatları arayacağam. Demişəm sözümü. Bildin? Ola bana gör elə iki kişidir yalanlar. Az yaxşı. Qonaq gəlmiş o ayıb da. Hey, gələn kimi. Canələr. Söhbət elə. Elə bir şey olan kimi elə kravatları ayırım, hə, ayır. Ayıracağım. Nədir düzürəm də? Mən səninlə ailə qurandan sən bir dəfə ayıq gəlməm sənə evə. Tiktap olub yatmışsan qıraqda. Hə, nə qazmışsan bunu? Ay qız, sənə bir az şad xəbərim var. Şad xəbərim var. Mən bu günləri bu həyətdə qəbir qazmışam ki, bu arağı bastırıram. Araq mənim üçün öldü. Doğrudan deyirsən? Öldü, öldü. Mən uşaqam. Sən arağı bilsən niyə bastırırsan? Aylarla qalsın orada köynəsin. Hə. Sonra çıxarırsan onu ləzzətdən içəsən. Mən uşaqam bilmirəm güya. Qışa hazırlıq görürsən. Hə, yox, oldu. Sən ölüyor. Sənə vurma mənə. Bildin? Sənə vurma mənə. Ha, sən anovun əziz candan içirəm. Mənim anam candan içmə, bildin? Öz anovun candan için anovun. Öz anamın? İşte içəm. Mən əziz anamın canına titan eləyirəm ki, mənim üçün araq öldü. Bak onu bastırıram. Orada da boş butulka var. Onu da koyuram ona. Baş taşı. Bastır. Bastır gözümü bakıyorum. Bastır da bastır. Bir dakika yiyeceğim. Oldunuz. O sen hasar gelmesin. Bu ürey meselesidir. Onda hiç olmasa icazı verir. 25 illik dostumla sağ ollaşın. Sağ ol senin başına. 50 illik dostumu dövdün. Ne o da filan? Dövdün ne? 300 dövdün ne var? 50 gram çok içmiştin. Mesela 25 illik dostumla sağ ollaşır. O dostum da oldu senin beyiz. O səhv eləmişdi məclisdə. Məndən biraz artıq içmişdi, mən onu dövdüm. Butulkanı vurdun başına ye. Bir an ona sağ ollaşım. Sağ ollaş da bak. Sağ ol mənim 25 illik dostum. Sən mənim çətin günümdə də mənim yanımda olmuşsan. Mənim hasam günümdə. Sən mənim xeyrimdə də mənimlə olmuşsan, şərimdə də. Mən səni içəndə isalatım yanırdı. Amma səndən bu elə ayrılır ama hələ belə yanmamışdım. Sən mənim hələ belə yandırmamışdın. Ulduz, bir dənə söz deyim. Bu ömür bu yadında saxla. Mən bilsən bunu niyə içirəm onu? Ha, niyə içirsən? Hə. Deyir, sağlığında əlindən tutmayan oğlanlar öləndə sənin çiyinlərində aparılır. O mən belə şeyləri düşünüb içmişəm bu dostumla. Düşünüb içmişəm sənə? Nə isə sən? Bastır, bastır. Kövrəl mi? Düşünüb içmişəm. Sağlığında, qollarında. Sağ. Bastır onu, bastır. Ömür bu titan, titan, titan. Bastır özünü... da. Bastır, bastır. Sağ. Görürəm, baxıram. Bastır. Dur, necə ağlıydı? Azad dur, 25 idi, elə bir dostun ölü. Elə bir əziz ölü, bir əziz ölü. Özündən bu qayrı çox. Titan, titan, titan. Bax, gələcək, görüşəcək səninlə. Az qalır, az qalır. Bax, görüşəcək. Bax. Az qalır. Ay, sağ ol. Ay, sağ ol. Bastırdın, əla. Basan arağı bastırdın. Hə. Mən də sənin bu arağın eysanını verirəm sənə üçün. Üç bacı dolmaq. Gedək. Gəl. Şimdi başıma it kimizin gelir, araq düşmür yadına ye. Yoruz, nə pişirmişsən? Üç bacı dolması. Uy, lələ. Bu nə var, bu nə var? Ulduz. Bu nindir? Uf. Azar. Bu dəqiqə. Üç bacı dolması ilə. Qaynar zavod çörəyi ilə. Göy soğanla nə gedər, nə gedər? Sən düzələn dövürsən. Elə bir. Meydin gedər. Aeroportdan. Moskviya təyyarə qalxır. Səni yerə soxma. Meydin gedər. Bu nə qaş? Bu yerə. Öl səni bax. Bu nə qaşsa? Öl. Bu nə? Nə gedər? Meydin gedər çiyinlərlə. Ara, ara qoymuşsa üç basın olmasın. Yox, bu nə qaş? Təyyarə qalxdı Ulduz. Moskviya təyyarə qalxdı. Hekayemiz birimizde görüldü diğerimiz üst ba.
yenə